Qarabağın statusu 9 noyabr bəyanatında qeyd olunmayıb, bu şüurlu şəkildə edilib. Ora Rusiya söhmərəmlarının məsuliyyət daşıdığı bölgədir. Bunu Rusiya Xarici İşlər Naziri Sergey Lavrov 2020-ci ilin yekunlarına dair keçirilən mətbuat konferansında erməni jurnalistin sualını cavablandırarkən söyləyib. Kəlbəcər rayonunun inşasına Göygöy rayonunun Toğanalı kəndindən start verilib. Yol Kəlbəcər İstisu və Kəlbəcər-Laçın istiqamətlərinə kimi uzanacaq deyə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirib. Əlavə olaraq, Murov dağı silsiləsinin altından ümumi uzunluqları təxminən 10-12 kilometrlik tunellərin inşası nəzərdə tutulub. Bugündən ölkədə vaksinasiya prosesinə başlanılıb. COVID-19-a qarşı peyvənd olunan şəxslərin cari qeydiyyatı aparılacaq. Əlavə olaraq, vaksin vurulanların müşahidəsi üçün müəyyən pasportlaşdırma ehtiyacları da qarşılanacaq.